2020-ci ilin iyulun 17-si saat 18-dələrində daxil olan məlumatla əlaqədar Sabunçu rayon polis dairəsi 13-cü polis bölməsi və rayon prokurorluğunun əməkdaşları Baqxanov qəsəbəsi Məmmədbeyova küçəsi 6D-də yerləşən evdə üzərində çoxsaylı xəsarətlərlə afət Allahverdiyevanın meydan aşkar ediblər. Məhkəmə tibb ekspertinin iştiraki ilə hadisə yerinə və meydan baxış keçirilib qan nümunələri maddi sübut hesab edilən təsərrüfat məişət təyinatlı çəkic və mətbəx bıçağı qablaşdırılaraq götürülüb sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb məhkəmə tibbi ekspertizasının rəyinə görə afət allahverdiyevanın ölümünə alın sümüklərinin açıq sındıqları ilə əlaqədar beyin maddəsinə qansızma səbəb olub baxışər sakini 29 yaşlı orxan allahverdiyev iyulun 19-da Başqanov qəsəbəsində şübhəli şəxs kimi də saxlanılıb. Daxili İşlər Nazirliyi Baş Əməliyyat və Statistik İnformasiya İdarəsindən daxil olmuş tələbnamədən görünüb ki, Orxan Allahverdiyev ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası Məhkəməsinin 12 iyun 2009-cu il tarixli hökmü ilə Cinayət Məcəlləsinin 180-ci Soyğunçuluq və 326.2-ci vətəndaşın şəxsiyyət vəsiqəsini və ya digər mühüm şəxsi sənədini təalama modelləri ilə 5 il müddətinə azadlıqdan məhrum olunub. İş üzrə dindirilmiş Orxan Allahverdiyev bildirib ki, 2009-cu ildə soyğunçuluq cinayəti törətdiyinə görə 5 il azadlıqdan məhrum olunub. 2012-ci ilin yanvar ayında cəzadən azad edilib. 2015-ci ilin yanvar ayında anası vəfat edib. 2018-ci ilədək Xətai rayonu, Altay Məmmədov küçəsi ev 2. Mənzil 7-də yaşayıb. Qardaşı Camranın borcu olduğuna görə, həmin məbləği hissə-hissə ödəmək üçün mənzili kirayə verib. Suraxanı rayonunda Katovskiy küçəsi 16 drop 2 ünvanında. Nənəsi ilə birlikdə yaşayıb. Hadisədən 6 ay əvvəl bibisi Afət Allahverdiyevanın yaşadığı Sabunçu rayonu Məmmədbeyova küçəsi 6 ünvanına köçərək orada yaşamğa başlayıb. Bibisinin əri Faiq başqa qadınla görüşdüyü üçün aralarında tez-tez mübahisələr olub. Mübahisələrin birində Faiq ona deyib ki, qardaşın başkasının artığını alıb. Bibisindən onun cavabını niyə vermədiyini soruşanda, qadın onu Allah'a tapşırdığını deyib. İyunun 16-sı, saat 21-radələrində bibisi ilə Faiq barəsində yenə söhbət edəndə, Afət Allahverdiyeva ona bildirib ki, sənin anan da müqəddəs adam olmayıb bibisinin bu sözü ona pis təsir edib. Bibin artıq yatmışdı. Bəli, evet, right? yatmışdı. Öz çarpaısında evet, boğulmaq istəməmişdi. Yatmışdı. Məncə, sadal altını absitləşmişdi. Hazırlanışın şey içə düşməyə azapdı. Papaqalanı yığım elədim. Yox, yığmışam suyunu. Nəsə elə, eləyəyimi bilirdim. Yəni onu öldürməyə əvvəlcədən qərar vermişdi. Saat təxminən nəcis olardı həmin fikirlər gələndə. Yəni gecədə Elə o yuxudan durdu. Səhv edirəm, onun yerinə o kedi girdi beynimə. Yeda saat iki adilində e. artıq bizimizi öldürmək barədə qərara e. gəlmişdir. İyunun 17-si səhər saatlarında evin dəhlizindən götürdüyü çəkiclə bibisinin baş nahiyəsinə ardıcıl zərbələr vurub. Zərbələrdən çəkicin baş hissəsi qopub. 80-in hissəsinə üç vuranda o stul hissəsi ilə. Hansı çəkini başlığa qədər çıxdı, yəni taxta stolun. Taxta stolun direyin boyunca keçir ənəcə səlabdınlıq. Lakin bu yolla onu öldürə bilməyəcəyini düşünüb. Mətbəxə keçib və bıçağı götürüb yenidən bibisinin yanına qayıdıb. Durmaq istəyir başqa əlimizdə müsahibəndən. Siz artıq çarpanın o hissəsinə keçmişdiniz, yani, sol hissəsinə keçmişdiniz, yəni də çarpanın ortasına. Həl. Deyil, Həl. Orta hissəsinin ortasında deyirəm. İki çarpanın ortasından keçir. Deməyəcəm qalxmaq istəyəndə əlini qaldıram sağ əlini. Şaxtana istəsinə çiynə kesyan. Sağlan iki nəfər gətirib durur. Əl buraxdıqdan sonra əşyalarını topladı və telefon um, yığını çıxdı. Özünün istifadəsindəki telefondan Tural, Cəmil və Miryusif adlı tanışlarına zəng edib. Bibisini öldürməsini deyib və onlardan kömək istəyib. Turalla hadisədən sonra Baçqanov qəsəbəsində Javər Əliyev küçəsindəki 26 saylı binanın həyətində görüşüb. Turala mobil telefonunu satmaq istədiyini deyib. O da Rəşad adlı tanışına zəng edib. Həmin telefonu almağı ona təklif edib. Sonra Turalla birlikdə Rəşad görüşmək üçün Suraxanı rayonu Bürbülə qəsəbəsində yerləşən 208 nömrəli məktəbin yaxınlığında yerləşən boş əraziyə gəliblər. Telefonu Rəşada 50 manata satıb. Metamfetamin istifadə etmək istədiklərini bildirəndə Rəşad psixotrop maddəni Bürbülə qəsəbəsində Elnur adlı şəxsdən ala biləcəyini deyib. Amma həmin şəxsin qaldığı evə getsələr də onu tapa bilməyiblər. Bundan sonra Rəşatdan ayrılıb Baçqanov qəsəbəsinə qayıdıblar. Saat 10-radələrində tanışı Elnarə Allahverdiyeva zəng edib, onunla görüşmək istədiyini deyib. Onunla Xətai rayonunda Zığ yolu küçəsindəki 31 saylı binanın həyətində görüşüb. Elnarəyə bibisini yaşadığı evdə öldürdüyünü bildirəndə tanışı polisa təslim olmağa məsləhət görüb. İyunun 18-i saat 22-radələrində Baçqanov qəsəbəsində Parkda oturacaqların birində uzanıb yatıb. Təxminən 2 saat sonra polis əməkdaşları onu saxlayaraq bölməyə gətiriblər. Zərər çəkmişin şəxsi hüquqi varisi Faiq Allahverdiyev ifadəsində göstərib ki, Orxanın cinayət keçmişi olması və narkotik vasitələrdən istifadə etməsi ilə əlaqədar onun evdə yaşamasına etirazını bildirsə də, həyat yoldaşı oğlanın tək olmasını deyərək onlarla yaşamasını istəyir. Məhkəmə narkoloji ekspertizasının rəyinə əsasən, Orxan Allahverdiyev də tilyək alkaloidlərinin tərkibində saxlayan maddələrdən və psixotrop maddə olan metamfetamindən sui-istifadə edilməsi nəticəsində aslıq sindromu aşkar olunub. Məhkəmə iclasında Orxan Allahverdiyev ittiham üzrə özünü qismən təsirlə bilib. Zərər çəkmiş şəxsin hüquqi varisi təqsirləndirilən şəxsə ömürlük cəza təyin edilməsinə qarşı çıxıb. Başa ağır cinayətlər məhkəməsinin hökmü ilə Orxan Allahverdiyev cəzasının ilk 3 ilini həbsxanada, qalan hissəsini ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 19 il müddətinə azadlıqdan məhrum olunub.